Vaxtımız xeyir dəyərli kanal izləyicilərimiz. Xırdalan şəhərində, Yoncalıq deyilən ərazidə Vazın arxa istiqamətində sot yarımda, bir sot yarımda sənəti qaydasında olan çıxarışımız olan belə bir həyət evi təqdim edəcəm. Əsas giriş qapı hissəsidir. Yaxınlığında məktəb var. Bakı-Sumqayıt yoluna da çıxışı var. Xırdalan sinə də çıxışı var. Ümumi bu hissədən həyətinə 2 maşın rahat şəkildə keçə biləcək. Ev yerdən kürsülüdür. Yeni təmirdir. Təmirdən sonra yaşayış olmayıb. Evin ümumi bu hissədən görünüşünü görürsüz. Havalandırmaq üçün yerlərdə qoyulub. Çöl üçün nəzərdə tutulmuş belə bir ayaq yolusu da var. Aksesuarlar danışıq əsasında quraşdırıb vermək mümkündür. Kombi üçün yerdir burada. Kombi üçün qaz xətti, çıxış xətti verilib. Evin yanına hərəkət eləmək də mümkündür. Möhkəm tikilmiş evdir. Fundamenti var. Karkas betonlandır. Kubiklə inşa olunub. Və keçirəm evin içində olan şəraiti sizlərə təqdim edeyim. İlk olaraq belə giriş hissəsindəyik. Burada həm qonaq otağıdır, həm girişidir. Belə bir proyektləndir. Ayrıca o hissədə böyük pəncərəsi var. Burada da ayrıca bir pəncərəsi var. Burada bizdə mətbəxdir. Qiyməti çox münasibdir. Bir qədər sonra qiymətlə bağlı məlumat deyəcəm. Burası granitdir, altı istipo oldu. Mətbəx hissəsinin qaz xətti, su xətti, kanalizasiya xətti hamısı çəkilib qoyulub. Qiymət nağdıdır. Kreditlə evlərimiz hal-hazırda yoxdur. Nağd satışdır. Real müştəriyə yerində baxandan sonra endirim deyil. İndirimlə bağlı məlumat veriləcək. Böyük bir yataq otağımız var burada. Tam geniş işıqlı. Kombi xətləri atılıb. Pəncərənin altı hissəsində var. Və burada da bizim belə bir kiçik yataq otağımızdır. Tünd rəngdə divar kağızları, döşəmə laminatdır. Evimiz üç otaqdır. Bura qonaq otağı kimi nəzərdə tutulub. Orada mətbəxdir. Böyük yataq otağı və kiçik yataq otağı. Qiymətimiz bu evin qiyməti 49.500 manatdır. Real müştəriyə yerində baxandan sonra endirim olacaq. Telefonda qiymətlə bağlı məlumat almağına dəyməz. Ona bağlı məlumat verilmir. Çünki qiymətlə bağlı məlumat ev sahibi özü verəcək. Instagram və YouTube kanalımıza da abunə olmağı unutmayın.